bizim balalarımızdan əxlaqsız düzeltmeyin. El eləməyin ki bizim qızlar xalq artisti Aygün Kazımovaya, əməkdar artist Röyaya, oğlanlarımız Faiqlərə, Samirlərə, Samiraldalara oxşamasın. Ona görə ki bütün Azərbaycan mətbuatı bu günləri telekanallar, çoxları ona fikir verilir. Bütün telekanallar, radiolar açanda kimi görürsünüz? Adlarını, çəkdiklərimi. Niyə bunu eləyirlər? Ona görə ki, cavan, şuuru hələ möhkəmlənməmiş gənclər başa düşür ki, deməyən olmaq yaxşıdır ki, hamı səni bəğənsin, səni təbliğ eləsin. Bizim həmin bu telekanallarda nə vaxt siz